Sesküylü verilişimizden sonra hemin yere bir de kayıttık. Surahan'daki söhbetlerin hamısında danışmamıştık. Çok adama məlum olmayan Qoşa Qışlaq ərazisini Surahan'ı kendine bağlayan sebepler. Bir de deyirlər ki, buradaki cemaat diğer cemaatla az ünsiyyatlı olur. Mariflenme için atılan adım nəticə verdi mi? Onu gördüm, bunları çekeyim, koy məktəb uşaqları keçəndə tanısın. Ama tanımırlar. Məşhur rəssamın əsərinin uğurlanma səbəbi. Mən internetdə rastlaşdım, gördüm, mənim işimi köçürürlər. Dünya çempionundan gənclərə çağırış. Çalışıb lazımdır ki, nümunəvi olmaq. Dəhşət saçan cinayet. Kişinin keçmiş xanımı ilə oğlunu güllələmə səbəbi. 4 il əvvəl boşanıblar, amma aralarında mülk üstündə dava səngimiyib. Bu bazar 18.30-da Bakı gündəliyində.